mübarək xanım. Sizin rəfiqəm. Bu gözəl gecədə sizin kimi gözəl bir xanımla bir yolundan şərəf duyurum. Sağ olun ki, məni seçdiniz. Şaxta baba biraz olacaq. Mən Santa Claus'ım. Amma belə bir gözəl xanımın babası olduğuna da razıyam. Sən danışa da bilirsən. Axı, beləcə o, sən ki, olacaqsın. Yeni gecəsi hanı danışır? Santa Claus, Şaxta baba, qardız, hətta adi yol qoyacaqlarıdır. Axı, bu, növcə səni gecədir. Thank you.